Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyalı teatr və kino aktyoru Vitali Vashidski 59 yaşında vəfat edib. Bu barədə Takanka teatrının saytında məlumat verilib. Onun ölümünün səbəbi dəqiqləşdirilməyib. 40 il ərzində Vashidski 90'dan çox filmlərdə rol alıb. Xüsusən də DMB, Virus, Phantom, SSRİ İstehsalı, Savva Marazov filmlerindeki roluna göre seçilib. Vitali Vashidski 2000-ci ildən Takanka teatrında çalışırdı.